بسم الله الرحمن الرحیم. الحمد لله رب العالمین و صلی الله علی محمد و آله الطاهرین. اعوذ بالله من الشیطان الرجیم. و من لم یؤمن بالله و رسوله فإنا اعتدنا للکافرین سعیرا. Söhbətimiz Hüdeybiyyə sülhünün nəticələri və Hüdeybiyyə sülhünün izahidir. Hadisə insanın yetişmə amilidir ya tənəzzül amilidir. Bu inşallah Teala buyurur, biz hamını imtihan edirik. Bu imtihanın mənası müəllim tələbə imtihanı deyil. Belə deyil ki, istəyir bilsin ya bildirsin. Allah hər şeyi bilir. Bu imtihan Rəbb imtihanıdır. Yəni istəyir insanı yetişdirsin. Çünki insan dünyada reaksiya göstərməklə, mövqe bildirməklə, hadisələrdə nə cür davranmaqla özünü tənəzzül aparar ya özünü inkişaf aparar. İnsan bir müharibə gəlib, müharibədə iştirak eləyər, Allahın sözünə baxar, Allahın Rəsulunun sözünə baxar, mücahid olar, fatih olar, şəhid olar, hər nə öz yolunu, Allah buyurduğu yolunu görər. Bəzən də qaçar müharibədən, getməz müharibəyə, bəzən üzrü gətirər, bəzən üzrü də gətirməz. Bunlar hadisədə insanlar yetişərlər ki, nə qədər Allaha təslimdirlər, nə qədər Allaha itaətləri var, əməldə də Allah deyən kimi yaşayırlar, nə qədər yox. Hadisələr belədir, insanı yetişdirər. Birini hissləndirirlər, o hirs vaxtı ya hissləndirmirlər, elə hirsli bir hadisə gəlir ki, bunun dediği kimin olmur hadisə, birinin də məqsədi yoxdur bunu hissləndirsin. Amma bu hirs yerdir. İnsan özünü kontrol eləyir, hirsini nəzarət eləyir, burada özünün səbrini, hövsələsini, helmini becərdir, yetişdirir. Bəzən də nəfsini qabağa atır və öz qəzəbli lılığını, hislilığını, öz nəfsinin şölə çəkmağını becərdir, yetişdirir. Hər ikisi də yetişdirməkdir. Biri yuxarıya, biri aşağıya. Biri tənəzzülə, xəsarətə, biri də rüşda və inkişafa. Onlardan biri də Hüdeybiyyə sülhüdür. Hüdeybiyyə sülhündən əvvəl Peyğəmbərin çağırışı idi. Peyğəmbər dəvət elədi, getsinlər ömrə ziyarətinə. Yaxşı. Bu ömrə ziyarətinə bəzilər Allaha təslimdilər, Peyğəmbərə təslimdilər. İmanları o qədərdir ki, bilirlər Peyğəmbər və Allah-u Teala insana göstəriş verir. İnsanın xeyridir, insanın inkişafıdır. Bəzilər Allah Rəsulunu qoyarlar kənara, öz naqis əqliləri ilə fikirləşərlər. Səthi baxarlar ki, mən bu səfərə niyə çıxım? Peyğəmbər çağırışı var, amma çıxdım, diriqə etməyəcəm, çıxdım 1400 nəfər silahsız, 1400 nəfər mührim ehram halında, özündən müdafiə minimum, özdə gedək düşmənin ağzına, ki, düşməni ki, çiynəlidir, düşməni ki, silah əlində var, düşməni ki, qoşunu bizdən çoxdur, sayı bizdən çoxdur. Bu, niyə gedim? Ona görə qalır. Amma gedişatda görür ki, səhv elədir. Gedişatda görür, düzdür bu 1400 nəfərdir, vəli Allah dolarındandır. İnnəlləhə məs-sabirin, innəlləhə məl-muttəqin. Allah haqq iləndir. Görür, Allah haqq iləndir. Ona görə bunlar fəthə yetişirlər. İnna fətəhnə ləkə fətən mubina. Gözləmədiği qələbiyə çatırlar. Elə ki, Allah-u Teala sülh ki bu səfərdə bağlanır, adın qoyub fəth.
Yaxşı. Bu hadisə insanları biraz sirkəliyir, insanları biraz ayırır. Bir sıra insanlar Peyğəmbərə təslimdirlər, gəlirlər. Bir sıra insanlar qalıblar Mədinədə, Mədinənin ətrafında gəlməyiblər. Hətta bu səfərin davamında Peyğəmbər sülhü bağlayır. Bu sülh özü bir də ayrı yeni hadisədir. Yine burada da insanlar yoxlanılır, imtihan olunur, yetişir. Bir sıra insanlar Peyğəmbərə etiraz edirlər. Peyğəmbərə bəzən narahat edici sözlər danışırlar. Bir sıra insanlar da təslimdirlər ki, onun Rəsulullahdır, təslimdirlər ki, Allah tərəfindən elçidir. Bunlar hadisələr bir dalınca insanları yetiştirir, insanları becərdirir, tənəzzüla ya inkişafa. Allah-u Teala ona görə bu hadisənin ətrafındakı bölünən insanları bir danışdı. Möminlərə buyurdu, inna fətəhna, sizə aramış, səkinə nazil elədik. Sizə onlar ki, 4 dənə neməti ki, Allah-u Teala bu surədə buyurdu, möminləri cənnətlərə daxil eləyir, möminləri təkfir, yəni günahlarını, eybilərini bağışlayır, bunları danışdı. Munafiq və müşriklərin zəiflənməsindən danışdı, bunları dünya və axirət əzablanmasından danışdı. Üçüncü qrupda ki, danışdı, əl-muxəlləfun. Muxəlləfun, yəni onlar ki, Mədinədə qaldılar. Bir qrup da söz ortası danışdı. O da budur ki, Hüdeybiyyə sülhünə bəzilərin etirazları var idi. Ona görə ayənin əvvəlində surədə inna fətəhna ləkə fətən mubina. Qrammatik baxımından bəlağət elmində əgər təkid çoxdur, yəni inkar da çoxdur. O vaxt ki, inkar çoxdur, təkid çox gələr. Məlumdur, müsəlmanların içində bu hadisiyə inkar Peyğəmbərə narahat edici söz çox idi. Ki, Allah-u Teala çoxlu təkid ilə, nə bir dənə təkid, 4-5 model təkid ilə bu ayəni gətiribdir. Hər halda bu qruplar, bu insanlar bölünürlər hadisələrdə öz mövqeləri ilə özlərini yetişdirirlər, özlərini bir hadisədə yuxarıya tərəf ya aşağıya tərəf yetişdirirlər. Allah-u Teala bu ayədəki oxuyuruq, buyurur və mən ləm yu'min billah və rəsulih فَاِنَّا اَعْتَدْنَا لِلْكَافِرِينَ سَعِيرًا. Ayə 13'tür. Buyurur ki, kim iman gətirmədi Allaha və Rəsuluna, biz hazırlamışıq kafirlərə əlovli ot. Yaxşı. Bu iman gətirməməkdən niyə söhbət gedir? Burada nə dəxli var bu cümlənin geçmiş hadisələrə? Nə əlaqəsi var bu cümlənin geçmiş hadisələrə? İnsan bəzən bir söz danışar, bir rəftar götürər, bir davranış seçər, bəzən imanı zəifliğindən, bəzən imanın olmamağından. Əgər düzgün Allah'a tanısa, düzgün Allah'a iman gətirsə, görər ki, sonsuz qüdrət odur. Görər ki, həyat, ölüm onun əlindədir. Görər ki, fəth onun əlindədir. Görər ki, aləm onun qoşunudur, aləm onun milkidir. Ona görə daha bəzi mövqelər, bəzi reaksiyalar, insanın mövqe tutmaları, bəzi davranışlar hadisələrdə göstərir ki, bu şəxs Allah'ı tanımır, Allah'a imanı yoxdur. Buyurur, bu insan ayrı hərəkətlər elər, buna alovlu ot Allah hazırlayıbdır. Çünki daha Allah'ı iman gətirməməkdir, Allah'a kafir olmaqdır, Allah'a danmaqdır. Burada bir qanun olarak da Allah-u Teala həm bu cəziyə sübut gətirir, həm qabaqçı hadisələrə. Buyurur ki, vəlillahi mulkus səmavati vəl ərz. Allah üçündür göylərin və yerin mülkü.
Qur'anın təkidlərindən biri, hidayətlərindən biri tevhidi baxışdır aləmə. İndiki dünyada bir fəlsəfə var, adına deyirlər humanisti fəlsəfə. Nə insanpərvərlik mənasında ki, İslam dini də insana hörmət inanır, hətta buyurur ki, insanın abrusu Kəbədən üstündür. İnsan mərkəzlik mənasında, insanpərvərlik yox, insan mərkəzlik. Dünyada iki baxış var. Bir baxış budur ki, Allah mərkəzli ya insan. Fəlsəfi bu baxış deyir ki, yox, insan mərkəzli. Allahın olub olmamağı ilə də işimiz yoxdur. Bəziləri deyir Allah yoxdur, ona görə insan mərkəzli, özü bilər neynir, özü seçməlidir, özü biçməlidir, özü qanun qoymalıdır, özü mərkəzdir. Bəzən yox, deyir Allah da var, amma Allah dixaləti yoxdur insanın həyatında. İnsanın həyatı özünündür. Ona görə azadlıq içi bu fəlsəfənin davamında məna olur, deyir, bədən özümündür, özüm bilirəm. Amma tevhidi mərkəzdə budur ki, bədən əmanətdir Allahdan mənə. Bəli, mən başqasına nisbət azadam. Çünki Allah-u Teala buyurur, başqasına qul olma, Allah səni azad və igid yaradıbdır. Amma Allaha nisbət ki, azad deyirəm. Mən Allahın milkiyəm. Məndəki əza Allahın milkidir. Bədən Allahındır, cism Allahındır, ruh da Allahındır, yer də Allahındır. Ona görə vaxtı Allahındır, Allahın izni ilə gərək əl vuram, necə əl vururam, hara mənimdir, hansı milki mənimdir, hansı milki mənim deyil. Buyurur ki, vəlillahi mulkus səmavatı vəl ərz. Bu baxış, tevhidi baxış, həyatda da təsiri vardır. Vaxtı mən Allahın verdiği ruzudan yoxsula verirəm, olur mimma rəzəqnahum yunfiqun. Allahın verdiği ruzudan verirəm. Allahın mənə əmanət maldan verirəm. Amma o birisi baxış, humanisti fəlsəfi baxış, budur ki, öz malımdır verirəm. Orada Allahın rezqindən verirəm, mən vasitəyəm. Burada öz malımdır verirəm. Bu baxışlar fərq edir. Buru lillahi mulkus səmavatı vəl ərz. Göylərin milkiyyəti Allahındır. Yerin milkiyyəti Allahındır. Yəğfiru limən yəşa və yuəzzibu mən yəşa. Allahdır kim istəsə bağışlar, Allahdır kim istəsə əzab verər. Əlbəttə kim istəsə mənası bu deyil. Allah nə cür istəyir, yox. Allahın istəyi də əsma-i husnasından irəli gələr. Allah hikməti ilə istəyər, Allah elmi ilə istəyər, Allah əsma-i husnasının tərkibi bir yerdə bu işləri aləmdə görər. Kim istəsə, yəni ayrısı təzyiq göstərənməz. Allaha eləmək olmaz təzyiq göstərmək. Və kanəllahu qəfurən rəhim. Allah bağışlayan və rəhmətlidir. Ayənin incəliklərindən biri budur ki, həm əvvəldə yəğfiru gətdi, sonra yuəzzibu. Yəni istəyirsin ki, mənim o birinci dərəcəli işim bağışlamaqdır, nə əzab vermək. Və həmçinin tazadan da təkid edər, Allah bağışlayan və rəhmət sahibidir. Özdə diqqətli budur ki, fəqət bağışlamaz, bağışlayandan sonra da öz rəhməti ilə insanları rəhməti ilə doldurar, nemətləndirər. Əgər insan Allaha tərəf gəlsə, həm bağışlanar, həm inkişaf eləyər. Əssalamu aleykum və rəhmətullah və bərəkatuhu.